Mən Mikayla və Zəbihə 23 yaşım var. 2011-ci ildən birinci tip şəkərli diabetə yoluxmuşam və mənim səhhətimdə bir çox problemlər var idi. Eləcə də son 2 ildə daha da bu problemlər məni üstələdi. Keçən ayın dekabr ayından elə bir ki, ayağımda yaralar, suluqlu yaralar açıldı. Mən bununla bağlı bir neçə həkimlərə müraciət elədim və bunlar mənim problemi tam bilmədilər. Elə bir kurs müalicəm çox səhv getdi və mənim öz şəkərli diabet həkimim Emin doktor bioloji təbabəti tövsiyə bildi və mən onun tövsiyəsi ilə bura gəldim. Arzu xanım məni bütün müayinələrdən keçirdi və mən 4 ay müddətində müalicə aldım. Əvvəl gələndə çox vəziyyətim pis idi, yəni yaxşı deyildim. Mən bu 4 ay müddətində elə bir ki, məndə yaralarımda sağalma, hissiyyatımın geri qayıtması, sinirlərimin hiss eləməsi, şəkərlərimin yəni, öz qaydasına düşməsi, yəni bunu mən özümdə müşahidə elədim. Mən hal-hazırda da mənim müalicəm 4 ay müddətində gedir və mən bəldim, bu müalicədən çox-çox razıyam. Yəni, ən çox da ki, əvvəlki halıma baxmış özümü daha yaxşı hiss eləyirəm. Bəldim, hissiyyatım geri qayıdıb, şəkərlərim qaydasına düşüb. Mən bu müalicə müddətində Arzu xanımdan, onun kollektivindən, ilahi doktordan və bu tibb bacılardan çox razıyam. Mən özümü daha yaxşı hiss eləyirəm və bugün mənim ən axırıncı yəni günümdür. Müalicəm bununla bitir. Mən bioloji təbabət klinikasının hər birinci növbədə rəhbərliyinə və burada işləyən həkimlərimə çox-çox təşəkkürümü bildirirəm. Diaqnoz 1-ci tip şəkərli diabet, insulindən asılı forma və qanqrinoz piadırma. Pasiyentimiz Mikaylova Səbihə 2001-ci il təvəllüddü. 10 yaşından 1-ci tip şəkərli diabet aşkar olunub, həmin dövrdən də insulin terapiyasındadır. Son illər artıq aparılan insulinoterapiyaya ilə deməli, qanda qlukozanın tənzimlənməsi müəyyən qədər çətinlik yaratmış. Yəni, qlukozanı qanda 300-400 radələrində deməli, qeydiyyatı aparılmışdır və aşağı salmaqda çətinləşdiyini pasiyent izləmişdir. Bununla bərabər pasiyentdə 2023-cü ilin dekabr ayından artıq aşağı ətraflarda deməli, suluqlu xoraların formalaşması qeyd edilmişdir. Pasiyent bu məqsədlə bir çox həkimlərə müraciət etmiş, lakin suluqların sayı getdikcə artmış və müalicəyə tabi olmamışdır. Klinikamıza yanvar ayından müraciət eləmişdir. Aparılan 4 ay müalicə hesabına, inteqrativ tibbin müxtəlif sahələrinə istinad edərək, bugünkü gün pasiyentimizdə xoraların tam sağalmasına nail olmuşuq, amma bununla yanaşı pasiyentdə ağır neuropatiya əlamətləri var idi və o aşağı ətrafların sinir təchizatında da xeyri irəliləyiş qeyd edilir. Belə ki, ilk qəbul elədikdə pasiyent apardığımız müayinələr nəticəsində batırılan iynələrə belə ayaqlarında cavab hiss eləmirdik. Bugünkü gün isə bu bütün nöqtələrdə bərpa olunub, yəni sinir keçiriciliyi artıq tənzimlənib, pasiyent ayağında istin, soyuğu, iynə batmaya, kamertona qarşı olan hissiyyatda xeyli irəliləməyi özü də hiss edir. Bütün bunlarla yanaşı, orqanizmdə təmizlənmə, drenaj detoksikasiya prosedurları hesabına qlukozanın da tənzimlənməsinə nail olmuşuq. Hazırda pasiyentdə deməli, qlukozanın qədəri 100-150 arasında tərəddüd edir. Pasiyentimizi artıq yaxşılaşmayla yola salırıq. Bugün son prosedurunu qəbul edir. Onun həm ruhən əhval-ruhiyyəsinin yüksəldiyini, inamının artdığını, əmək qabiliyyətinin artdığını və cəmiyyətə qayıtdığının hər birimiz şahidiyik.